Salam, merhaba, Vaxtınız Xeyir kanalının izləyiciləri. Mən Vəfa Fələcova sizinlə növbəti müzakirə saatında görüşünüzə gəlmişim. Bugünkü qonağımız iqtisadçı ekspert Samir Əliyevdir. Samir bəy, xoş gəlmisiniz. Minnətdarım, təşəkkür edirəm. Bugün sizinlə artıq iyun ayının 21-dən ölkədə tətbiq olunan sərt karantin rejimi ilə bağlı danışacağıq və bildiyimiz qədər ilə tətbiq olunan sərt karantin rejiminə baxmayaraq yolxanların sayı azalana doğru deyil, artana doğru irəliləməkdədir. Yəni bunun da günahını əsasən əhalidə görürlər vətəndaşlarımızda. Sizcə bu yolxanların sayının günü-gündən, yəni statistikanın artana doğru irəliləməsindən səbəbkarı, günahkarı deyək ki, yəni kimdir? Əlbəttə ki, bu yoluxma sayının artması arzu olunan hal deyil. Əgər karantinin tədbirlərinin ilk dövründə azalma müşahidə edilirdisə, may ayından başlayaraq yenidən yumşalma oldu və əksinə proseslər baş verdi. Hətta bundan sonra bir iki dəfə Türkiyə təcrübəsini tətbiq etməyə başladılar. Yəni, iki gün tam qapanma, addım atılmağa başladı. Hal, baxmayaraq ki, ekspertlər, ümumiyyətlə, bir çox insanlar bu tam qapanmanın səmərə verməyəcəyini bildirsələr də, buna baxmayaraq bu addım atdılar və gözləndiyi kimi də oldu. Heç bir nəticə vermədi, hətta özləri də etiraf edirlər bundan bağlı. İndi yenidən bu artım getdikcə davam edir. Yəni, təsəvvür edin ki, əgər əvvəl söhbət 100-200 nəfərdən gedirsə, bugün artıq 500-dən də yüksəkdir. Yəni, artıq 600-ə. Bəli, 500-600 arasında dəyişir. Rəsmi çıxışlarda müxtəlif istər mətbuatda, istərsə də Facebook şəbəkələrində çox təəssüf ki, bunun əsas səbəbkarını xalqın üzərinə qoyulur, insanların, vətəndaşların üzərinə qoyulur. Yəni, bilirsiniz, vətəndaş, xalq bütün dünyada, bütün ölkələrdə eynidir, aşağı-yuxarı. Bəlkə də müəyyən bir fərqlər ola bilər, cüzi fərqlər ola bilər, amma mahiyyət etibarilə hər yerdə insanlar sərt qanunlardan qaçırlar, sərt tədbirlərdən qaçırlar, ümumiyyətlə, hər yerdə bilgi verməkdə maraqlı deyirlər. Yəni, hər yerdə vətəndaş eynidir. Deməli, yaxşı vətəndaş olmaq üçün mütləq müəyyən bir addımlar atılmalıdır. İstər qanunvericilik baxımından, istər stimullaşdırma baxımından, istərsə də müəyyən bir institutlar olmalıdır ki, bu institutlar insanlarla işləsin. Azərbaycanda yəni bugünkü vəziyyətin əsas səbəbkarı nədir? Niyə görə, baxın, dövlət tərəfindən və istər operativ qərargah olsun, onlar tərəfindən səslənən tövsiyələrə insanlar ya əməl etmir, ya onu belə deyək də, ignor eləyir, ya da ki, lağlağa səviyyəsində qəbul eləmir. Yəni, ciddi yanaşmır. Ciddi yanaşmırlar. Bugün Azərbaycanda koronavirusa inanıb-inanmamaq müzakirələri gedir. Bütün dünya artıq bu bəlanın xeyli hissəsini arxada qoyub, artıq iqtisadi açılma gedirlər və deyirlər ki, bugün sabah vaksin olacaq. Vaksin olmasa biz mütləq ilə yaşamalıyıq ki, heç olmasa vaksin tapılana qədər biz bu xəstəlikdən yaşayaq. Yəni, bu bizim yol yoldaşımız olacaq bir müddət ən azı. Amma Azərbaycanda hələ də ilkin mərhələdədir ki, bu virus var yoxsa yox. Və yenə də cəmaat günah görülür ki, cəmaat. Cəmaat, mən başa düşürəm, ola bilsin hansısa mərhələdə insanların burada məsuliyyətsizliyi var, insanların məsələyə qeyri-ciddi yanaşması var. Ancaq insanlar niyə görə bəzi belə deyək, tövsiyələri, bəzi addımları yerinə yetirirlər, amma bu koronavirus məsələsinə gələndə buna qarşı belə laqeydlik yanaşır. Deməli, burada əvvəla inam məsələsi. Yəni, bugün çox təəssüf ki, çox böyük inamsızlıq var. Dövlət qurumları, strukturları ilə, operativ qərargahla, əhali arasında çox böyük inamsızlıq var. Nəyə görə inamsızlıq var? Çünki insanlar o qədər yalan deyilib ki, insanlara və yalan deyən insanlar bugün çıxıb operativ qərargahı təmsil edirsə və insanlara nə etməli olduğunu deyirsə, insanlar əlbəttə onu ciddi qəbul etməyəcəklər. Deməli, burada inamsızlıqlardan qaldırmaq üçün mütləq insanların inandığı şəxslər, qurumlar, yəni institutlar mı, onların fəaliyyəti güclənməlidir. Yəni, biz müzakirələri həmişə demişik. Bugün Azərbaycanın vətəndaşlarına işləyəcək institutlar yox səviyyəsində, sıradan çıxıbdır. Yəni, hansı institutlardır? Vətəndaş cəmiyyəti institutları, qeyri-hökumət təşkilatları bugün darmadağın olub, işləmir. Yəni, koronavirusda bir yandan, yəni tamamilə iflic vəziyyətdir. Ümumiyyətlə, 2014-cü də qanunvericiliyi dəyişdirildi, bunların fəaliyyəti
sıradan çıxdı. Bugün onlar fəaliyyət göstərə bilmirlər. Mətbuat, mətbuatın vəziyyətini biz bilirik. Yəni, operativlik qoyuram hələ kənara. Obyektivlik yoxdur. Müstəqil mətbuat demək olar ki, yoxdur. Digər institut olan, əhaliyə yaxın olan institut olan vətəndaş cəmiyyətindən savayı bələdiyələr, yerə özünü idarə qurumlar. Bu qurumların, ümumiyyətlə, doğulandan bunların şikəst olublar. Bunların heç bir səlahiyyəti yoxdur, heç bir, belə deyək də, mali imkanlar yoxdur. Yəni, insanların inandığı, inanmalı olduğu qruplar, şəxslər bugün ortalıqda olmadığına görə hökumətlə, dövlətlə vətəndaş arasında böyük bir məsafə yaranıbdır və bunlar insanlar bir-birini eşitmirlər. Yəni vətən operativ qərargahın dediyi tövsiyələr vətəndaşlar eşitmir. Vətəndaşların suallarını operativ qərargah eşitmir. Yəni bu nəticədə də bu tipli hallara gətirib çıxarır. Yəni düşünürəm ki, burada mütləq inamın artırılması çox vacib şərtdir. İnam və o tövsiyələri kim deyir? Tövsiyələr kim deyir? Məsələn, əgər insanların tutaq ki, parlamentə münasibəti bir mənalı deyilsə, əlbəttə parlament təmsilçilərinin fikirlərini insanlar heç vaxt qəbul baxmayaraq ki, normalda insan parlamentə səs verir, kimsə seçibdir və ən azı həmin şəxsin tövsiyələrini, xahişini əməl etməlidir, ən azı, çalışır əməl etməyə. Bələdiyədən danışdıq, bələdiyə ya özü seçmir, ya ümumiyyətlə heç bir nüfuzu yoxdur ki, bələdiyə təmsilçisinin, sədrinin dediyi... Hansısa bir sözü yəni? Bəli, yəni bu, burada artıq biz elə bir vəzidə gəlib çıxmışıq ki, burada bu bir tərəfdən problem şişə gedir, ya tərəfdən bunu problem həll etmək üçün bir strategiya yoxdur, apədiyə gəlcək tərəfindən indi lazım olsun məsələyə toxunarıq. Digər tərəfdən də hələ burada belə deyək, inamsızlıq məsələsi müzakirə olunur və nəticədə də ki, bu əziyyətini insanlar çəkir və əlbəttə ki, ümumiyyətlə bu ölkə iqtisadiyyatına, ölkənin sabitliyi üçün çox böyük bir təhlükə yaranır. Bak, bu təhlükədən birini də yenə sizin sözünüzün davamı olaraq vətəndaşların tibbi maska taxmaması ilə bağlı yəni, günahlandırılma gedir ki, əhali, yəni vətəndaşlarımız buna qarşı yenə də məsuliyyətsizdir. Hani bilirsiniz ki, bir çox dövlət qurumlarının mətbuat sözcülərdə və digərlərdə elə millət vəkillərdə əsasən xalqı günahlandırırlar ki, çox məsuliyyətsizsiniz, sizlər üçün biz bunu eləyirik, onu eləyirik, amma sizin məsuliyyətsizliyinizə görə, yəni bu belə çıxır ki, yolxanların artmasında, sayının artmasında və əhali günahkardır. Sizin də yenə dediyiniz məsələdir ki, inam olsa, həmin o tövsiyələrə dinləyərlər, qulaq asarlar. İndi belə bir məsələ var ki, indi bölünübdür. Əvvəl məsəl üçün tibbi maska taxılmağı məcburi deyildi. Yəni bilirsiniz, Ümumdünya Səhiyyə Təşkilatında təmsilçiləri demişdi ki, maskanın taxması sağlam adam taxmasa da olar, amma hal-hazırda elə vəziyyət ki, yəni sağlam adam və ya artıq koronavirusa yolxan insanı necə ayırd eləmək olar? Yəni, bunu bilmədiyimiz üçün məcburidir maska taxmaq. İndi məcburi, hətta cərimə də tətbiq olunur. Əsasən də bu ictimai sərnişin daşınma nəqliyyat vasitələrində ki, sürücüyə də artıq cərimə yazılır, vətəndaşa da. İndi bəzi deputatlar da, yəni millət vəkilləri də çıxıb yenə xalqı cəzalandırırlar ki, digər ölkələrdə cəza olsun 1000 manat və ya digər. Yəni, əslində biraz absurd rəqəmlərdir, yəni 1000 manat əhalinin hal-hazırdakı ağır vəziyyətində 1000 manat cəriməni kim ödəyəcək? Siz bununla bağlı yaxşı bir təklif irəli sürmüşsünüz. Bax, onunla bağlı istəyirdim ki, burada da səsləndirəsiniz. Əlbəttə ki, bu maskanı taxıb-taxmamaq yenə də gəldik bu koronavirusun olub-olmamağa, ona inanıb-inanmamaq məsələsində. Yəni, biz yenə də birisə deyir ki, Dünya Səhiyyə Təşkilatı deyir, maska taxmaq olar, obsidiyyə taxmaq olmaz. Yəni, bunun mahiyyəti insanlara düzgün izah edilməyən. Onun mahiyyəti insana izah edilməlidir ki, sən maska taxırsansa, sən özünü qoruyursan və yaxud da ki, sənin ola bilər ki, sən yoluxmusan, amma səndə simptomları yoxdur. Sən bilmirsən yoluxmusan, sən kiminsə yoluxdura bilərsən. Sən maska həm də ona görə taxırsan ki, kimsə yoluxdurmayasın. Həm təkcə, qorunmaq üçün, həm də kimisə qorunmaq üçün. Həm də kiməsə keçici rolunu oynamamaq üçün. Yəni, insanlara bu tipli şəkildə izah edilməli. Yoxsa bizdə deyir, bəzi ki, səhiyyə təşkilatı deyir, tax, o bir deyir, taxma, hələ də bunun müzakirəsi gedir. Əlbəttə, maska taxılması riski azaldır, əhəmiyyətli dərəcədə azaldır. Amma hansı hallarda? Yəni, mən niyə görə parkda gəzirəmsə, maska niyə taxmayam? Ya da açıq havada deyək ki, açıq havada. Açıq havada gedirəmsə, mən niyə maska taxmayam? Yəni, bizdə bir hallarda küçədə gedənləri məcbur edək ki, maska taxasan. Yəni, bu düzgün yanaşma deyil. Maska bir mənalı olaraq qapalı yerlərdə, qapalı, nəmişliyi olan yerlərdə maska taxılmalıdır. Yəni, harada? Nəqliyyatda. Nəqliyyata minirsən, kondisioner sistemi yoxdur, istidir. Bir-birinin içində insanlar. Bu maska nəfəs almaq olmuyor, yay aylardır.
və yaxud da ki, metroya girirsən, kondisionersiz vaqonlarda insana nəfəs ala bilmir. Və bu necə nəfəs alsın maskadan? Və yaxud da ki, başqa yerlərdir. Yəni, məsələyə, yəni bununla bağlı mən o vaxt da fikrim dedim ki, məsələyə belə ümumi yanaşma yox, bir ünvanlı yanaşma olmalıdır, ünvanlı. Sən insanları iki gün evdə qapamaqdansa və yaxud da bu karantin tətbiq etməkdənsə, sən insanları heç bir karantin tətbiq etməyə, qoyun keçsinə işlərin görsün. Amma müəyyən ünvanlı məhdudiyyətlər tətbiq etmək lazımdır. Ta ki, restoranlar, əgər restoranlardan danışırıqsa, restoranlar arasında bir fərq qoyulmalıdır. Misal üçün, elə restoranlar var ki, məsələn, bahalı restoranlar və yaxud da ki, müəyyən qaydalara əməl edən restoranlar var ki, məsafəli. O restoranlar işləyə bilər. Orada çünki heç bir yoxlama yoxdur. Qəşək kondisionerlidir. İnsanlar maskadan gedib gələ bilərlər. Amma tutaq ki, o fast food restoranlar var da, McDonald's-dır, KFC-dir və bəlkə digərlərdir. Orada insanlar bir-birinin içində gedirlər. Əlbəttə, onların orada sən onların fəaliyyətini dayandırmalısın. Çünki dayandırmasın ki, orada yoxlama halı çoxdur. Metro, metroda insanlar polis yanından keçir, sonra maskanı çıxardır. Və sən deməli metronu ya məhdudlaşdırmalısan ya da belə deyək də bağlamalısan. O cümlədən nəqliyyat. Nəqliyyatda da həmənki vəziyyət. Yəni, o ünvanlı yerlər var ki, ünvanlı yerlərdə mütləq insanlar məcbur eləməsin. Məsələn, supermarketlər. Polislər küçədə insanlara tutaq ki, gəzib maska taxmağı məcbur eləməkdənsə, polislər gəlsin bu marketlərə, ərzaq marketlərinə. Orada mən bir nəzarət eləsin ki, bu məsafə saxlanılsın. Çünki yoluxma ocaqları qalır kənarda, yoluxma ocaqları. İnsanları yoluxma ocaqları olmayan yerləri məcbur edirlər ki, onlar yəni orada qaydalara riayət eləsinlər. Bu da ki, əlbəttə insanların narazılığını gətirib çıxarır. İndi gəldi maska məsələsinə. İndi belə deyək də, parlamentdə bunu artırdılar. Bəyəm indi kimi 50 manat ümumiyyətlə cərimələnmə, mən eşitməmişim ki, kimsə cərimələnsin maska taxmamağa görə. Və yaxud da ki, sabah cərimələdilər. Bunun alınma mexanizmi necə olacaq? Mən başa düşürəm. Sürücü əgər qaydanı pozursa, cərimələnirsə, o sabah maşının alınması, provanın alınması deyək maşın sürmək hüququnun alınması riski ilə üzləşə bilər. Və yaxud da ki, şirkətdir. Bu borcu var, cərimələnibdir. O borcu ödəməlidir ki, salda bank hesabları bağlanacaq, şirkət işləyə bilməyəcək. Bu vətəndaşdan necə olacaq bu cərimələrin alınması? Tutaq ki, vətəndaşdır, pulum yoxdur, verə bilmirəm. Bunu necə alacaqlar həmin vətəndaşı? Bu mexanizm nə olacaq? Yəni, bu işləməyəcək və ona gətirib çıxaracaq ki, artıq polislər selektiv qaydada baxacaqlar, kimsə kim verə bilər, başlığa onları cərimələyəcək. Burada da artıq ədalətsizlik olacaqdır, ya arsizlik olacaqdır. Ona görə də mən... Yəni, yeni dalğa narazılığa səbəb olacaq. Bəli, yeni bir narazılığa gətirib çıxaracaq. Ona görə mən təklif elədim ki, bir halda ki, Millət vəkilləri hansı ki, əhali tərəfindən belə deyək də, ora seçiliblər. Onlar, onlara səs verən insanların məcburi qaydada maska taxmasını istəyirlərsə və bunun üçün də belə deyək, cəmləri artırmaq istəyirlərsə, bir nümunə göstərsinlər. Bir 3 aylıq bir fond yaradılsın, maska fondu misal üçün. Və bu fonda 3 aylıq maaşlarını və əlavələrini hamısını köçürsünlər. Və ola bilər hansısa deputatlar daha çox sərt qərarlar tətbiq edilməsi tərəfdarıdır. Onlardan daha çox. 6 aylıq. Bunu eləsinlər və pulsuz insanlar paylansın. Yəni, bu... Yəni, bu praktikada var zaten. Bu praktikada var. Bunu özümüzdən demirik. Bütün dünyada bunu eləyirlər. Məsəl üçün, metroda dururlar, ictimai nəqliyyatda dururlar. Kim maskası yoxdursa, buna pulsuz... Yəni, başqa vaxt Avropa ölkələrini biz həmən örnək gətiririk də, amma bu məsələdə nədənsə... Bu məsələdə, yəni 30 qəpik bir çörəyin puludur. İnsan bir gündə bir çörək, evində 4 nəfər varsa, 4 dənə çörəyin pulunu verib maska almalıdır və bunu tez-tez dəyişməlidir. Və nə baş verir? Onu qoruyan maska artıq virus mənbəyini çevrilir. Çünki o gündə gedib bir maska almayacaq. Bir maskanı yuyub yenidən istifadə eləməkdə məsəl üçün ehtimalı var. Hələ ehtimal olaraq. Və başlayacaq da onu soğuq istifadə etməyə və nəticədə yoluxma getdikcə də artacaqdır. Yəni, bu baxımdan əgər qərarlar düzgün verilmişsə, o qərarların fəsadları daha ağır olur. Və bugün də biz onu görürük. Yəni, strategiya yoxdur. Bax, həmin strategiya ilə bağlı, elə siz bayaq dediniz, bax, ona qayıdırıq ki, yəni ki, nə kimi strategiya öncədən çizilməli idi? Yəni, operativ qərargah fevral ayından artıq ki, yəni prezidentin sərəncamı ilə yaradılıbdır. Mart ayından da artıq karantin rejimi tətbiq olunub. Yəni, bu olmadan əvvəl, həmin o dediyiniz kimi, bəlli bir yol çizilməli idi, bir iş qrafiki olmalı idi. Yol xəritəsi olmalı idi, yoxdur yol xəritəsi. Sanki hadisələrin dalına sürünürük ki... Yəni, öndə getmək əvəzində biz arxasıyla qaçırıq. Hadisələrin dalına sürünürük ki, görə bu problem nə vaxt həll olunacaq və ümidimizi mən belə başa düşürəm ki, biz gözlürükün ağzına baxsın
kəşf oluna, buraxıla və bir vaksinan problemi həll edir. Və yaxud da ki, biz belə deyək də, qısa müddətli dövr üçün, qısa müddətli effekt verən adamlar artıq ki, insanların balinsa xəstəxanada axışının qarşısı alınsın, məhdudlaşsın, az adam müraciət eləsin. Amma proses əgər strateji qurulmayan da, artıq biz bugünkü vəziyyətdən üzləşirik və biz artıq yenidən geri qayıdırıq və dünyada ikinci dalga başlamayıbdır, amma bizdə artıq ikinci dalga başlayıb. Getirsə də yəni, bəli, sayların çoxu. Buna görə də operativ qərargahımız danışır, inam məsələsi. İnam artırılmalı, inam artırılması üçün əlbəttə bəzi şeylər var, uzun müddətli dövr üçündür. Onu gələcəkdə etmək lazımdır. Bayaq dedim o institutlar ki var, onlar gücləndirilməlidir. Bəli, əhalinin inanacağı. Bəli. Amma qısa müddətli dövrlər də addım artırılmalıdır. Məsəl üçün operativ qərargahın tərkibinə bağlı, bundan bağlı müzakirələr gedir hər yerdə. Məsələn, hər yerdə deyirlər ki, bu operativin qərargahın tərkibində elə insanlar daxil edilməlidir ki, insanlar qəbul etsin onu. Elə şəxslər olmalıdır ki, onların sözünə insanlar inansın. Bunu hər yerdə deyirlər. Əgər deyirlərsə, niyə bunu etmirlər? Bu bir istiqamət. İkinci istiqamət bu maskalarla bağlı məsələlər. Maskaların pulsuz paylanması məsələsi mütləq olmalıdır. Mütləq olmalıdır və düşünürəm ki, hansısa bu fondda yaradılıb bizdə, fonddan pul ayrılıb neçə milyonsa. Və bu fondun müəyyən bir hissəsini maskalara yönəldiyib dövlət pulsuz paylanmalıdır. İnsanlar maskanı neyini? Deyirlər ki, sui-istifadə aldı. Maskanı getdi, pulsuz aldı, qoydu. Neyini o maskanı? Bu xəstəliyə görə bu maskanı satır. Yəni, bu ərzaq deyil ki, deyəsən ki, sui-istimal elədi, birini aldı, getdi, birini aldı. Bəli, palper reyki arasında bu gün tələbat var, bugün maskadan istifadə edəcək. Sabah da onu istifadə etməyəcək. Deməli, pulsuz paylanma məsələsi. 30 qəpik çox bahadır. Onun qiyməti heç olmasa 3 dəfə aşağı salınmalıdır. Hətta bizim yerli istehsalımız da var. Yəni bu yaxınlarda yerli istehsalda yenə də 30 qəpik yerli istehsal. Yəni bizdə ən azı 2 obyekt mən biləm ki, açılıbdır. Və ya bundan başqa da obyektlər olmalıdır ki, istehsal eləyir. Deməli burada artıq maskaların həm qiymətini, həm də onlardan istifadə qaydaları ilə bağlı tutaq ki, açıq havada niyə görə maska taxılmalıdır? Bəli, qapalı yerlərdə olsun, məsələn, bunlar nəzarət eləyir. Bir də cərimə məsələsi. Cərimə, mən yenə deyirəm, cəriməni artırmaq lazımdır. Mən əksinə, cərimələri elə etmək lazımdır. Cərimə mexanizmi işləsin. Sən onu 50 manatdan 100 manata qaldırınca, 50 manatdan sal 10 manata. 10 manat elə ki, o real bir cərimədir. Yəni, 10 manatı sabah insanlar ödəyə biləcəkdir cərimə olursa. Amma 50 manat, 100 manatı ödəyə bilməyəcəklər. 10 manata sal və hamını cərimə elə. Yoxsa 50 manat, 100 manat da seçim, seçimlə. Cəmiyyət 30 qəpik gedir maskala bilmir. Əlbəttə 10 manatda da problem olacaq olmağına, amma məsələn... Yəni, ən azından real bir qiymət. Real bir cərimədir, insanların gəlirinə də uyğun bir cərimədir. Sonra bundan başqa, mən düşünürəm ki, Azərbaycanda bu yaşıl zonaların yaradılması. Düşünmək lazım ki, Azərbaycan tutaq ki, bir 5-6 rayonunda müxtəlif yerlərində bir yaşıl bir zona yaradılır. Rayon, hansı bir rayon qapanır. Həmin rayonda kütləvi testləşmə aparılır, hamı testləşdirilir, tam təmizlənir, həmin rayon heç bir belə deyək də, virusa yoxmuş adam olmur. Bundan sonra həmin belə deyək də, həmin rayonlara getmək və həmin rayonu tərk etmək artıq xüsusi qaydalarından olmalıdır, karantin qaydalarından. Orada yaşayan insan oradan getmək istəyirsə, məsələn, çıxsın, getsin, amma həmin yerə qayıda bilməyəcək, çünki ən azı 14 gün karantində olmalıdır. Məsələn, insandır, mən Bakıdayam, fikirləşirəm ki, bəzən o sosial şəbəkələrdə deyilir ki, insanlar hamısı oraya axışacaq, axışsın. Nə olar ki, axışsın, lap yaxşı. Amma o şərtlə ki, sən onu karantinə salırsan. Əgər sən bu yaşlı zonada təhlükəsiz yaşamaq istəyirsənsə, zəhmət çəkirsən, gəlirsən, test verirsən və 14 gün karantinə qalırsan, lazım olsa biraz qısaltmaq da olar, 7-10 gün. Bəlkə azaltmaq olar. Karantinə qalırsan, ondan sonra girib o yaşıl zonada təhlükəsiz olaraq yaşayırsan və bilirsən ki, sənin heç vaxt koronavirus təhlükən olmayacaq. Və sonra yaşıl zonaları yavaş-yavaş genişləndirmək olar. Regionlar zaten buna münasib də yerlərimiz var. Bəli, regionlardan genişləndirir, yavaş. Yoxsa biz elə bir ki, sistemsiz şəkildə Bakı, nə bilim mən, Gəncə, Lənkəran, oradan buradan, yəni insanlar ora gedir, bura gəlir, qarışır alın bir-birinə. Yəni bu problem, yəni bununla həll olunmayacaqdır. Yəni, hətta bizim bu regionları, məsəl üçün, sizin sözünüzün davam olaraq, əksər elə Facebookda da narazılıq getdikcə artır ki, bizim regionlardan olan vətəndaşlarımız, deyək ki, indi yay vaxtı da çoxumuz sərhədlər bağlı olsa da, dediyiniz kimi,
səfalı yerlərimiz var. Bəli. Yəni həm cənub olsun, qərbimiz olsun, şimalımız olsun. Yəni əslində bu eyni sizin dediyiniz məsələyə gəlir ki, orada həm hava təmizdir, həm ekoloji cəhətdən insanların yəni bu həm stresdən uzaq olurlar. Çünki əslində hal-hazırda virusdan çox insanların bu stres də immunitetin zəifləməsinə gətirib çıxardır bəli, ki, insanın bəli. Keçirdiyi stres, həyəcan, heç deyək ki, günü-gündən bu yoluxma sayının artması psixoloji olaraq, yəni psixoz vəziyyətinə gətirir. Bu da bir təhlükədir. Ki, bu heç vaxtı başını bağlamaq olmaz. İmkan verin, şəhər biraz boşalsın, insana geçsin rayına. Əlbəttə ki, bir şərtlə ki, sən rayına girsənsə, tutaq ki, 2 həftədən tez qayıda bilmərsən. Və yaxud da ki, məsələn, vardı Türkiyənin özündə elə qaydalar var ki, bir yeri dəyişəndə bir müddət sən qayıda bilmirsən. Sən gedirsən, 2 həftə, bir ay orada qalırsan, ondan sonra sənə qayıtmaq. Əlbəttə ki, yoxlanmaq şərtlə bilmək olar. Sonra siz deyiniz, məsələn, immunitet. Bu virusu onsuz da müalicə edə bilmirlər. Bunu ancaq immunitet hesabına və vitaminlər hesabına. Yəni vitaminlərin vitaminlər, də zaten regionlardan bura sözü üzr istəyirəm, kəsirəm. Eyni məsələyə sadəcə istəyirdim toxunasınız ki, yəni regionda hal-hazırda meyvə tərəvəz vaxtıdır. Supermarketlərə gedirsən, elementar məsəl üçün gilanardı, digər ərikdir. Yəni meyvələrin kilosu 4-5 manatdır. Yəni bu onsuz da İqtisadi cəhətdən zəif olan əhalinin vəziyyəti, yəni hansı ailə gedib övladına, heç övlad olmasın, böyük insan, yəni onu alacaq gücdə deyil axı, yəni 1 kilo yəni, meyvəyə 4-5 manat verəcək, yəni bunu... İndi rayonlarda insanların bir yerə toparlanması daha az, nəinki Bakıda. Rayonlarda supermarket, kimdir gedən supermarketdə? Tək-tük supermarketlər var ki, yəni rayonlarda zaten meyvə tərəvəz, deyirlər ki, hamısı tökülüb, bəli, orada yəni, çürüyür, qalır, gətirən bəli, yoxdur. Həm də kənd mağazası, kiçik mağazalarda gedirlər insanlar. Yəni, əslində bu insanların birə toplaşmasının qarşısını alınmaq. Yəni, bu adımlar, bilmirsən, düşünülüb Bir de bu yük daşımalarına, məsəl üçün, şəxsi, əvvəl bilirsiniz, rayonlardan əsasən, hər kəsin həyətində hansı meyvə var etsə, 3-5 nəfər yığışırdı, onu topluyurdu, yığırdı, öz şəxsi avtomobilinə gətirirdi Bakıya. Amma indi ancaq şərt qoyublar ki, yük daşıma avtomobili ilə, yəni ki, gətirə bilərsən, şəxsi avtomobillə sən o ərzaqı gətirə bilməzsən. Dünya səhiyyə təşkilatında da bundan bağlısan verirlər ki, yüklər ümumiyyətlə, virus daşıyıcı deyil. Fərqi yoxdur, yəni paltar, meyvə, bunlar yük daşıyıcı deyil. Çünki indi həkimlər də biz qulaq asırıq da, bu mütəxəssis olmasaq da, bu virus qalması üçün sağ, o orqanizm lazım olan. O mümbit havada bir, və yaxud da ki, nəyəsə səthində uzun müddət qalmır, məsələn, müddətdən sonra məhv olub gedir. Ona görə hətta da deyirlər ki, məsələn, Çindən gələn o belə deyək, bağlamalar, yəni hə, bir əvvəl biraz təşhis var idi. Yəni onlar təhlükəsizdir. Onlarda bir şey yox, daşıyıcısı yoxdur. Yəni bu bütün bunlar o baxımdan deyirəm ki, bu strategiya qurulmalıdır və planlı. Yəni pərakəndə bir növ pərakəndə ancaq yəni, hərəkət olur. Axır qərargah yaxın 4 ayda, 5 ayda planları nədir? Bax bu nədir? Bilinmir. Ancaq hadisələr dalın sürünürlər və hər şey tarixin hökmünə buraxıblar. Balinsa xəstəxana belə deyək də modul tikirlər. Hə, mən yaxşıdır, problem yoxdur. Amma niyə görə biz gücümüzü insanların müalicəsi üçün olan xəstəxanalar, tibb ocaqları açmağa yönəltməliyik. Biz səncə onun qarşısını alacaq preventiv tədbirlər olmalıdır. Tədbirlər olmalıdır və preventiv tədbir bu tipli olmalıdır. Sən evdən çölə çıxma və baxın, hamı çöldədir. Karantindir, hamı çöldədir. Çünki 2 saat vaxt verir, 2 saat gedir, maksimum istifadə edir. Gedir, dükana gedir, gedir, gəzir. Amma sən niyə zamanı məcbur etsən ki, gedib 2 saatını evin otursun? Sən icazı ver insanlar çıxsın, gəzsin, amma müəyyən qaydalar, sərt qaydalar qoyur. Sərt qaydalar qoyur. Bu qaydaları sən əmr etməlisən. Yaşlı adamları bir müddət sıxdılar, evdə saxladılar. Axı görürlər, faydası yoxdur, təzən buraxdılar. Parklardır, çox yaxşıdır, insanlar buraxılar. Parklarda tox ki, insanların bir yerə yığdığı əyləncə yerləri var ki, onlar bağlanmalıdır. Bağlanmalıdır ki, insanlar bir yerə toplaşmasın. Yəni, o insanların toplaşmasının qarşısına alacaq adımlar atmaq lazımdır. Nəinki, insanları evə təhkim etmək və özü bilirsiniz ki, insanlar xəstəlik olan insanlar var, insanlar hava almalıdır və yaxud da ki, və nəticələr əməl etmir. Və biz görürük ki, əməl edilmə səviyyəsi Elə o 2 günlük tam izolyasiya da əməl edilməsə çox aşağı idi. Onda da yenə bəlli idi vəziyyət. Yəni, bəli, vəziyyəti gör, yəni hələ şəhər mərkəzində biz gördüyümüz şəhər mərkəzi idi. Hələ kənarlarda getsə insanlar hamısı çöldə idi. Yəni biz özümüz görürük. Yəni biz özümüzü aldadırıq ki, bizə karantin tətbiq edirlər.
Yani bu, əlbəttə ki, düzgün yanaşma deyil mənim fikrimdir. Bir de Samir Bey, bu testləşdirmə ilə bağlı dediniz, bax o da vacibdir. Çünki bilirsiniz ki, test, koronavirusun testindən keçməsi üçün elə bu yaxınlarda mətbuatda da yayıldı ki, məmur oliqarxlara aid klinikalarda 70 manatdan 150 manat məbləğində. Əslində, bütün dünyada praktika belə idi ki, o testlər pulsuz olurdu. Yəni, vətəndaşları testdən pulsuz keçirdilər. Çünki bu, dediyiniz kimi, məsələnin indiki acınacaqlı vəziyyətə gəlib çıxmaması üçün. Bizdə niyə bu olunmur? Yəni, səbəb nədir? Bizsiz kütləvi testlərin aparılması çox vacibdir. Məsələn, indi oxuyuruq ki, Almaniyada Bayern şəhərində kütləvi testlər başlayırlar. Amerikada, ayrı şəhərlərdə başlayır kütləvi testlərin həyata keçirilməsinə. Bunun aparılması çox vacibdir. Amma, məsəl üçün, bizdə testləşmə sayı 400 mini keçibdir. Təxminən bir 26-25 nəfərdən bir testlədir. Mən bununla bağlı bir Facebook üzərində bir soru da apardım. Məlum oldu ki, nə üzə çıxartdı? Məlum oldu ki, əvvəla test soruda iştirak edənlərin 10% deyir ki, mən bu testdən keçmişəm. Və bir də ikinci nə məlum oldu? Məlum oldu ki, elə insan var ki, indiyə kimi 5 dəfə, 6 dəfə testdən keçib. Deməli, o 400 mindən çox olan rəqəm testdən keçən insan sayını yox, testlərin sayını göstərir. Və nəzər alsaq ki, o testdən keçənlər orta hesabla 2 dəfə keçib, ən azı 2 dəfə keçiblər, deməli, o say daha azdır. Yəni, bu kütləvi testləşmə aparmalı çox vacibdir. Amma bu burada da bir strategiya olmalıdır. Çünki test vermək o deməkdir ki, siz bir saatdan sonra yoluxa bilərsiniz. Siz test verdiniz, gəldiniz, yolda yoluxdunuz. Yəni, siz test verirsiniz, o deməkdir ki, siz heç vaxt yoluxmayacaq. Deməli, burada sistemi aparılmalıdır. Ona görə də mən bayaq dedim ki, ərazi-ərazi aparılmalıdır, karantin salınmalıdır, bütün hamı testdən keçirilməlidir, tam əmin olduqdan sonra. Məsəl üçün, sahə həkimləri, onların əvvəl yadınızdadır ki, bu karantin dönəmində onların fəaliyyəti biraz məhdudlaşdırdı. Sizin dediyiniz məsələ olar ki, bir-bir vətəndaşların poliklinikaya və harası getməkdənsə sahə həkimləri ev-ev, mənzil-mənzil gəzib, test keçirsin. Çünki onlar axı bilir ki, onlar artıq qorunublar. Yəni, hər cür təhlükəsizlik baxımından tədbirləri görülübdür. Yəni, onlar gəlib, bilir, məsəl üçün, sahə həkimlər ki, bir binada neçə ailə var, neçə nəfər var, ona uyğun da gəlib test keçirdə bilər. Siz deyən kimi, o zaman mən harasa gedib test verib qaydanda nə yoluxma təhlükəsi, nə üzləşmərəm, nə də o testin boşu-boşuna bir növüdə, yəni testdən keçdik, amma bir saatdan sonra, iki saatdan sonra yoluxacam. Bir də ikinci bir məsələ də var ki, bu evdə müalicəni təbib bu yaxınlarda belə bir təklif irəli sürdü ki, yəni deyək ki, kim ki yoluxubdur, təhlükəsi var, artıq simptomlar var da, qızdırmadır, nə bilim, öskürəkdir və ya digər məsələlərdir. Hə, o zaman evdə müalicə. Evdə müalicə olmaq üçün də bu adam gedib əczanədən bir, deyək ki, bəlli bir ehtiyac olan dərmanları almalıdır. Bu zamanda yeni də o xəstə olduğu halda gedir digərlərinə yoluxdurur. Və ya, misal üçün, onlayn deyirlər ki, onlayn dərman satışı. Misal üçün, elə xəstələr var ki, bəlkə də ki, onlayn dərman satışını həyata keçirə bilmir, bacarmır da. Yəni, bunun elementar bir cavabı var, bacarmır. Yəni, bunu nə etməli? Bu vəziyyətdən, yəni, çıxış yolu nədir? Əlbəttə ki, yerində müalicə o baxımdan vacibdir ki, yəni, insanlar xəstəxanada axışmasın. Və sizə bir misal da çəkim ki, Azərbaycanda, yəni, mən o gün statistikaya baxdım, Azərbaycanda il ərzində 300 min insan il ərzində müayinə üçün başqa ölkələrə gedir. Yəni, koronavirusa yox, ümumiyyətlə müalicə. Ümumiyyətlə, digər problem. Və təsəvvürün ki, bugün sərhədlər bağlanıb və bu 300 min adamın, yəni belə deyək də, bu son 4 ayda nəzərə alsaq ki, sərhədlər bağlanıbdır və ilin 3-də 1-i, yəni 100 min adam getməyibdir müalicə üçün. Və bu 100 min adam üzü tutub bizim xəstəxanada, məcburdur. Çünki orada prosedurlar var ki, ildə bir dəfə olması, 6 ayda bir dəfə olması. Yəni bu məcburi bir prosedurdur. Və həm də bunların axını başlayır. Həm bunların axını, həm bu koronavirusa görə axının gəlməsi bugün xəstəxanalar ağzına kimi doludur, çox belə stres bir gərginlik yaradır. Bu baxımdan evdə müalicə, mən başa fikirləşirəm ki, hə, düzgün addımdır. Çünki başqa ölkələrdə analoji addım atırlar. Ancaq bunlar nəzarət altında olmalıdır. Siz deyən məsələlər ki, evdə müalicə olmaq deyil ki, sən vətəndaşı etsin ki, get özün müalicə olun. Evdə müalicə olmaq deyil ki, sən həm vətəndaşı dərmanla təmin edirsin, şəxs ayırırsan bunlara. Bəli, nəzarət edir onları. Gedir, gəlir, baxır, hər şey, şəraiti yoxluyor. Misal üçün, mən o gün dövr mətbuatı görüb ki, deyir, Türkiyədə o evdə müalicə alınanlar, karantinə saxlanılanlar, misal gəlir polis bir-bir şeydir, yoxluyur, o türmədə olur, gəlir bir-bir deyir, filan kəs burada, filan kəs burada, gəlir bir-bir ilə yoxluyur, gedir ki, insanlar qaçıb getməsin. Yəni, bu nəzarət olmalı ki, təhkim eləməlisən,
ki bir neçə ailələrə gitsin, tutaq ki, sahə həkim ola bilər və yaxud da ki, başqa bir şəxs ola bilər. Yəni bu sənin könülləri dəvət etsin, könüllər, yəni sabah könüllünün də yoluxma təhlükəsi var, yaxud da başqa həkimlərini yoluxma. Yəni, bunlar sistemli qurulmayan da bu işlər. Yəni görürsünüz ki, nəticədə gəlmə çıxır ki, insanlar bir tərəfdən baxımsız qalır, dərman tapa bilmir və yaxud da ki, bəlkə heç bunun pulu yoxdur bu insanın, bəlkə buna bir dəstək vermək lazımdır. Bu məsələlər sonda gəlir bu müalicələrin effektivliyinin aşağı düşməsinə və yaxud da ki, bəzi hallarda ümumiyyətlə səmərə verməməsinə gətirib çıxarır. Yəni sizin sözünüzdən də belə çıxdı ki, bizim artıq bu gedişlə, yəni dediyiniz kimi bəlli bir strategiya olmadığı üçün, yəni getdikcə yolxanların sayı da artacaq, yəni vəziyyət daha da gərginləşəcək. Burada yəni yanaşım belədir da, məsələn, bəzi ölkələr, tutaq ki, Belarus görsün ki, karantin tətbiq etməlidir. Bəli, Lukaşenko deyib yoxdur belə bir şey. Bəli, İsveç məsəl üçün tətbiq etməlidir. İsveç belə səslandırdı ki, məsəl üçün, bu virus, mən bugün karantin tətbiq etdim, sabah karantin götürsəm, insanlar yeni yoluxma sayı artacaq. Amma insanlar sosial məsafəyə əməl etsələr, maska taxsalar, bu yoluxma karantinə də ehtiyac olmaz. Yəni, insanlar əvvəl-axır davranış, bu davranışları yiyələnməlidir. Yəni, məntiq var idi harbisa. Baxmayaraq ki, bugün statistikaya baxsaq, məsələn, İsveçdə yoluxma, tutaq ki, qonşu Norveçlə müqayisə daha çoxdur. Onlar bu strategiyanı tutdu. İndi mən deyə bilmərəm, bu daha düzgündür. Amma bizdə ilkin dövrdə karantin tədbirləri həyata keçirildi və effekt verdi ilkin dövrdə. Amma may ayında birdən-birə tamam açıldı. Özü başda molları açdılar. Yəni, yəni görünən əziyyət hamısı elə bir ki, alt üst oldu, yoluxma artdı. İndi siz deyirsiniz ki, yoluxma sayı artacaq. Yəni, belə deyək də, xarici ölkələrdə də belə bir yanaşma var ki, müəyyən qədər sürətli yoluxmanın biz qarşısına ala, amma imkan verir insanlar yoluxsun, o mənim bir pik həddi var ki, o pik həddə gəlib çatsın. Pik həddə çatandan sonra artıq azalmaya doğru gedir. Məsələn, Rusiyada da görürsünüz, birdən-birə sürətli artmağa başladı və artıq son vaxtda müəyyən bir azalma tendensiyası yəni görünür. Yəni Türkiyəndə örnək olaraq verirlər, Türkiyədə də elə. Türkiyədə də xeyli düşmüşdü. Mən yadımdadır ki, onlarda gündəlik statistikaya baxmışdım daha doğrusu. 5000 yoluxma var idi gündəlik. Bu o həftə sonu 2 günlük o ki, karantin izolyasiyasını evdən çıxma qadağanı 800-ə düşmüşdü tam yoluxma. Amma son vaxtda yenidən artıqdı, minin zadı keçir. Yenidən ev üçün sanki bəyən qədər. Çünki biraz boşluq yaranan kimi yoluxma sayı artır. Deməli, ola bilsin ki, burada yəni imkan verirlər ki, pik həddinə gəlib çatsın Azərbaycanda da yoluxma. O pik həddinə çatandan sonra özü sonra yavaş-yavaş düşəcək. Çünki bizə çox ziddiyyətli məlumatlar, yəni biz baxırıq həm xarici, həm öz həkimlərimizə, həm Rusiyanın həkimlərinə, o fikirlərini dövrü mətbuatda orada burada oxuyuruq. Biz sıra halları bir nevi ziddiyyətli fikirlər yəni səsləndirilir. Məsələn, səsləndirmələrdən biri də budur ki, bu getdikcə bu virus mutasiya olunur və təsir gücünü getdikcə azaldır. Təsir gücünü azaldır. Məsəl üçün, əvvəl daha çox sürətli yoluxma var idi, nə ki, indi. Məsələn, belə bir yanaşmalar da var ki, eybi yoxdur, yavaş-yavaş insanlarda müqamət artdıqca, artıq insanların müqaməti, immuniteti adaptasiya olunduğuna, məsələn, əvvəl ölüm daha çox idi, faizi. İndi yəni, azaldı. Yəni, baxın, artım həndəsi silsilə şəklində getmir. Yəni, əgər həndəsi silsilə şəklində olsaydı, bugün dünya üzrə 10 milyon yox, bəlkə 100 milyon olardı. Amma artıq belə hər gün təxminən 100 min artır. Baxın, təxminən 100 min, biraz aşağı, biraz yuxarı. Deməli, artım tempi yavaş-yavaş aşağı düşübdür. Hiss olunur ki, doğrudan da təsir gücünü getdikcə itirir. Ancaq artım gedir. Amma buna da arxain olub, yəni əlimizi deyir, qolumuzu boş. Yox, artım 10 milyona gəlib çatıbdır. Və yavaş-yavaş da artar-artar gedir. Və bunun da tutaq ki, 10 milyonun bir harca 500 min insan dünyasını dəyişibdir. Yəni kifayət qədər 5% idi təxminən. 5% burada ölüm var. Yəni ölüm yəni inkar etmək olmaz. Amma hər bir halda Azərbaycanda ümid eləyək ki, bu 500-600 yuxarı həddi, pik həddidir. Bundan yəni ondan artıq o. Ümid eləyək ki, üz aşağı doğru getməyə çalışır, amma bir şərtlə ki, biz o tələblərə əməl eləyək. Yoxsa biz sabah maska taxmayaq, əlbəttə lazım olan yerdən gedir söhbət, sosial məsafə lazım olan yerə qorumayaq. Əgər bunları əməl etməsək, bu minlə də gəlib keçəcəkdir. Amma əgər bunları əməl etsək, yavaş-yavaş biz bunun azalmasını müşahidə edəcəyik.
Çox təşəkkür edirik. Verilişimizin sonuna, maraqlı söhbətinizdən verilişimizin sonuna gəldik çatdıq. Əziz kanalın izləyiciləri, müzakirə saatının növbəti görüşündə sona gəldik. Ümid edirik ki, dəyərli qonağımız, iqtisadçı ekspert Samir Əliyevin tövsiyələrinə qulaq verəcəksiniz. Yəni, kimsə üçün yox, özümüz üçün qorunmalıyıq, maska taxmalıyıq və digər sağlamlığımız üçün lazımlı, gərəkli adımları atmalıyıq. Çünki bu heç kimə görə olunmur, sırf özümüz üçün, əzizlərimiz üçün, yəni öz sağlamlığımız üçün. Onun üçün bunların qonağımızın da fikirlərinə qulaq asacağınızı, dinləyəcəyinizi ümid edirik. Növbəti görüşlərə qədər sağlıqla qalın, salamat qalın, sağ olun.